Hər ördəkdən pekindak olmaz. Hər yerdə də məhz pekindak ördəyi satılmaz. Heç bişirilməyə də asan deyil. İstədiklərimi yalnız Favorit Premiumdan tapa bilərdim. Ona görə də yollandım Səməd Vurğun filialına. Qəşəng yağlı ördəyə lazım olan bütün ədviyyatları, ən əsas da xoysin sosunu tapıb yığdım səbətimə. Ədviyyatlar və xoysin sosu bu yeməyin canıdır. Əvvəlcə xoysinli içliyi ördəyin qarnına yerləşdirirəm. Qarnını sapla tikirəm. Üzərinin hamar və xırçıltılı olması üçün ördəyi hava nasosu ilə tam şişirtmək lazımdır. Ürəyim getmişdi bu mərhələdə. Sonra üzərinə qaynar su tökürəm. Ədviyyatlar, alma, bal, limon, soya ilə qaynatdığım bu məxsusi suyu ördəyə tökürəm. 3-4 dəfə təkrarlayıram və hər dəfəsində suyu yaxşıca qızdırıram. Daha sonra sobada ən az 3 saat 160 dərəcədə bişirirəm. Pekindak xüsusi yuxalarla yeyilir. Onu da özüm hazırlayıram. Pekinin simvolik yeməyi olan bu ördək öz klassikasında düz 108 tikəyə doğranmalıdır. Səbəbi isə Buddizmdə bu müqəddəs rəqəm sayılır, Çinlilərdə isə kamilliyin simvoludur. Əlbəttə ki, mən Çinli aşpaz deyiləm, neçə yerə böldüm bilmədim. Bu yemək lavaşa bükülmüş tikələr, xiyar, yaşıl soğan, xoysin sosu ilə yeyilir. Etiraf edeyim ki, çox dadlıydı. Bəs siz yemisiniz pekindak, özünüz hazırlasa sizcə dəyər bu qədər əziyyətə?